Salam, kanalıma xoş gəlmisiniz. Bu gün sizlərlə lobya çığırtması hazırlayacağıq. Keçəy çığırtmamızın hazırlanmasına. Əvvəlcə lobyalarımızı təmizləyirik. Təmizlədikdən sonra bir qaba əlavə edib yaxşıca yuyuruq. Yuduqdan sonra suyunu süzürük və orta böyüklükdə doğrayırıq. Bu kimi videoların davamının gəlməyini istəyirsinizsə, hələ də kanalıma abunə değilsinizsə, abunə olmağı, zili açmağı və videoları sona qədər izləməyi unutmayın. Dəstək olan hər kəsə təşəkkür edirəm. Çox sağ olun, yaxşı ki varsınız. Dəstəyə davam edirəm. Belə davam edirik. Doğradıqdan sonra bir qazana əlavə edib, üzərinə çıxacaq qədər su əlavə edib, qaynamağa qoyuruq. Lobiyalarımız qaynaya kimi biz də soğanlarımızı doğrayırıq. Daha doğrusu soğanımızı doğrayırıq. Bir ədəd orta boy soğan doğrayırıq. Əgər lobiyalarınız çoxdursa siz 2 ədəd soğandan istifadə edə bilərsiniz. Miqdarını ailə üzvlərinizin sayına görə çoxalda və ya azalda bilərsiniz. Mən kartofdan da istifadə edirəm. Bir ədəd orta boy kartofu xırda doğrayırıq. Yəni istəsəniz əlavə etmək edə bilərsiniz. Mən xoşlayıram kartofu. Və pomidorlarımızı doğrayırıq. Bəs siz lobyanı hansı üsuldə hazırlayırsınız? Şərtlərə yazarsınız. Tavama yağımızı əlavə edirik və soğanımızı əlavə edib biraz qovururuq. Sonra lobya kartofumuzu əlavə edirik. Kartof da biraz Qovrulduqdan sonra suyu süzülən dovyalarımızı əlavə edirik. Siz istəsəniz suluda edə bilərsiniz. Zövqə görə mən quru xoşlayıram və lobyanı çox qızarmış xoşlayıram. İstəsəniz çox ıı, qovurmaya bilərsiniz. Yaxşıcı qarışdırırıq və üzərinə kərəyağ əlavə edirik. Zövqə görə duz, iyot əlavə edirik. İstəsəniz tomat pastası da əlavə edə bilərsiniz. Mən pomidor əlavə etdiyim üçün tomat pastası əlavə etmədim. Yaxşıcı qovrulduqdan sonra pomidorlarımızı da əlavə edəcəyik. Biraz da pomidorlarla qovururuq və üzərinə 2 ədəd yumurta əlavə edirəm. Əgər sizin yeməyiniz çoxdursa 3 və ya 4 əlavə edə bilərsiniz. Belə qapağını örtürük, bişməyə qoyuruq. Budur yeməyimiz hazırdır. İzlədiyiniz üçün sağ olun. Gələn videolarda görüşürəm.